Astara və Lirik dağlarından məhsul olan təbii bal 1001 dərdin dərmanıdır. Ekrandakı nömrələrlə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək 3 kq adına 1 kq hədiyyə çatdırılma pulsuzdur. Hörmətli izləyicilər, son aylar qəribə dırnaq arası siyasi trend müşahidə edilməkdədir. Adına dırnaq arası yenə müharibə və Qarabağı yenidən itirmək qorxusu demək olar. Ermənistan bir neçə silah alır, sərhədə biraz qotur əsgər topluyor, cəmiyyətin müəyyən qismi ay aman yenə müharibə olacaq havası yaradırlar. Ara sıra siyasətdən uzaq, amma vətənin taleyinə yaxın adamlar da soruşurlar, yenə müharibə ola bilərmi? Mən yox deyirəm. Çünki məsələn, əgər elə söhbət sərhəddən gedirsə, uğrunda müharibə aparacaq ərazimiz yoxdur. Gündəllər məsələsi həll ediləcək. Prezident Əliyev Ermənistanda haqqımız olacaq bir qarış ərazi buraxmayacaq. Bunu bilmək üçün politoloq olmaq lazım deyil. Prezident hədəflərini vurğulayıb ki, Azərbaycanla yeni müharibə istəmir, nə yeni savaşa hazırlaşır. Erməni təxribatlarına gəlincə, nə qədər ki sülh müqaviləsi yoxdur, belə gərginliklər həmişə olacaq. Hansı əməliyyatlar da mümkündür, amma bu müharibə deyil. Biz Cənubi Qafqazda sayı üstünlüyü olan xalq olsaq da, ətrafımızla müqayisədə çox azıq. Şəyfiətli artım bu xalqın gələcəyinin qarantı olmalıdır. Verdiyimiz itkilər yetər. Torpaqlarımız şəhid və qazilərimizin qanı hesabına işğaldan azad edilib. İndi Xankəndində yanan işıqlar bizimdir. İtkilərimizin yerini doldurmaq barədə fikirləşməliyik. Bir quşun yumurtası hündürlükdən düşüb qırılanda, ona quş ürəyi ilə təəssüflənir, gözü ağlar. Bir ağac küləkdən qırılanda, insan övlə də düzülür. Savaşda bir övlad ikisi görün nədir də? Dırnaqrası müharibə trendinin içində bir başqa qorxu da var. Rusiya Paşinyanı aşıracaq, Ermənləri Xankəndiyə və Qarabağın digər yerlərinə qaytaracaq ki, sülm əramlıları az qalıbədi torpaqlarımızda qalsın. Bunu Ermənlər burdan radd olub gedəndən ən müxtəlif adamlardan eşidirik. Bu iddiaları bir mənalı radd etmək çətindir, çünki mübahisə şübhə doğuracaq məqamlar var. Rusiya istəmir Qarağaqdan çıxsın. Ermənistanı itirməmək üçün erməniləri Xankəndiyə qaytara bilərlər və s.ə versiyalarının yaşamaq haqqı var. Amma bəs reallıq? Xankənddə 2020-ci ilin noyabr razılaşmasından sonra pesimist videolarda vermişik. Bəzən hətta bizim orada olmamız imkansız, mümkünsüz deyərək. Nə oldu? Han kəndində Parat da olduğu prezident seçkisində son Novruzda prezident mərkəzi meydanda bayram tonqalı yandırdı. Separatçıların bir vaxtlar oturduğu binanın sökülmüş ərazisində həm də bu mesajın mənası sizcə bitonqaldı mı? Səbəb bir bayramdırmı? Bu mesaj ancaq hələ də İranda revanş istəyən axmaqlaradırmı? Rusiyaya, Fransaya, İrana, Amerikaya göndərmə mesajı deyilmi? Germənlərin xəyanət etdiyi, qanımızı tökdüyü torpaqlarda qalmalar üçün Azərbaycan hər şey elədi. Şərti də bu idi. Silahı yerə qoyun, Azərbaycanın bayrağı altından keçin. Ermənlər razılaşmadı. Silahlıları gəbərdi, separatçı liderləri qandallandı, digərlər də radd olub getdilər. Rusiyanın Ermənlərə torpağımız işğal etməyə üçün hansı yardımlar etdiyini unutmaq olmaz. Bu da bir tarixdir. Amma tarix yerində sayan əskər deyil. Tarix andra qalmış siyasi maraqların tələbinə uyğun hər ay indisə az qala hər gündən dəyişə bilən dəngələrdir. Azərbaycan 30 il əvvəl gölgə deyil, indi onun topxanası ilə bərabər topu da, uzaq vuran raketi də, təyyarəsi də, puası da var. Dünyada sözünə qüvvət verəcək dövlətlər də, Türkiyə kimi arxalanacaq qardaşı var. Rusiya faktoru bu bölgə üçün çox əhəmilidir. Onun dünən müttəfiqi olanlar indi xəyanət içində çırpınırlar. Ermənistanın gələcəyi belə dumanlı olduğu halda Azərbaycanla yeni müharibə, Rusun avtomatının nəzarəti altında Xankəndinə qayıtmaq xəyallarını cərzək kimi təqdim edib millətin son 4 illikdə etdiyi qəhrəmanlığın heçə gedəcəyini iddia etmək çox zərərlidir. Rusiya təhlükəli düşməndir. Onu son 2 ildə bütün dünya bir daha gördü. Ayda da indi Rusiya-Azərbaycan münasibətləri üzərindən danışmaq asandır, tabullar yoxdur, tirajlı mövzudur. Kim nə düşünür, onu danışmaqda da sərbəstdir, amma yaxşı ki, reallığı iki dövlətin lideri müəyyən eləyir. Qalanlara Məmməd Füzuli demiş, yoxdan var olan sözdür. Hörmətli izləyicilər, anormal xəyalpərvər toplumu ilə bilgi Ermənistanın özünə təzə ağaq ismində kimi seçməsi əlbəttə öz işidir. Əsas odur, hər hissətinə xas bu qələmmunluq Azərbaycanla sülh müqaviləsinin yaxınlaşdıracaq, ya yox. Bürüsdəki 5 aprel görüşü bu yöndən inkimliyi artdırmadı. Deməli, yaxınlaşan nədirsə o sülh deyil. Qaçılar də məktəfə fayda var. İstənilən sülhün ardaşəsi və ya nisbi sakitliyin alternativi isə müharibədir. Bunu İrəvanda da, Qəbb baytaqlarında da bilməmiş değillər. Əfsus ki, başına gələnlərdən zərrəcə dərs götürməyən Ermənistan yenə yanlış yol tutub. Hədəf təxminən belədir. Qonşularla barışıqdan öncə indi də kollektiv Qərb'in sığalı və dəstəyi ilə maksimum qısa zamanda toparlanmaq, güclənmək, hücum ordusu yaratmaq. Belə görünür ki, İrəvan sülhdən çox revanşı hazırlaşır. Xarici hava adarlarının s olsa da müstəsna olaraq kapitulyant ölkəni abstrakt qərb maraqları çərçivəsində Azərbaycana qarşı qızışdırmağa yönəlib. Artıq açılmamış kart qalmadı. Bu fonda Nikol Başinyan daxil Erməni rəssimlərinin biz sülh gündəliyinə sadiqik sözləri nəyin inandırıcı deyil, həyasızlıq nümunəsidir. Eyni zamanda absurd və qəribə gözləntidir. Axı faktiki təcrid durumunda olan, dünya okyanusa çıxışdan məhrum çırtdan və izqö Ermənistan iki əsas qonşusu Azərbaycan və Türkiyənin əlaqələri normallaşdırmadan, sərhədlər və yollar açılmadan necə inkişaf edə bilər? Rusya, Amerika və Avropa Birliyi timsalında Qərb ona vaxtaşırı ciddi maliyyə inyeksiyaları elədi, nə xeyri? Bu şey qum təbəsinə su töymək kimi bir şeydir, yaxud atı arabanın arxasına bağlamaq qədər bir axmaqlıq. Yox, əgər kapitulyant ölkə ilə sərhədlər açılsa, lojistika, gediş-gəliş, ticarət bərpa olunsa, o ayrı məsələ. Ermənistana yatırılacaq ən kiçik xarici sərmayə belə özünü doğruldacaq. Fəqət ondan öncə Bakı və Ankara ilə dil tapmaq, təcrübəli sülh müqabilələri imzalayıb düşmənçilik səhifəsini çevirmək, ondan da öncəsi Ermənistanın bədnam konstitusiyasını digər normativ hüquqi sənədlərini beynəlxalq hüquqa uyğunlaşdırmaq gərəkdir. Başqa variant möcüzə filan olmayacaq. Bunu iqtidarlı müxalifətli Ermənistan cəmiyyəti qulağında nə qədər tez sırıq eləsə, bir o qədər özsün yaxşı olar. Brüsseldə üçlü formatda danışıqlar Paşinyanın həmçinin nə dərəcədə siyasi macəracı olduğunu növbəti dəfədə isbatladı. Amma cəmi bir həftə qabaq o qazağın 4 kəndini martın sonunadək təcili qaytarmağın vacibliyi ilə dəm vurur, əksralda öz xalqını yeni müharibə ilə hədəleyirdi anıbəs. Şərtlər niyyətə təvil verilmir. Belə çıxır müharibə ritorikası Paşinyana, Brüssel görüşü rəfəsi Azərbaycanın aqressiv, müharibə istəyən tərəf obrazını yaratmaq üçün lazım olub. Yəni baxın, davaçər Baça yazıq və zavallı Ermənistanan əlçəkmir, sülhdə maraqlı deyil. Halbuki tam tərzidir. Qarabağ'a böyük qaydaş prosesi başlatmış Azərbaycan dövlətinə milyardlar yeni müharibə üçün yox, bərpa quruculuğu işləri üçün, o sırada Qarabağ'ı minalardan təmizləmək də nötrü lazımdır. Özünün ərazi bütövlüyü və suverenliyinə nail olan, qonşularına bir qarış torpaq iddiası olmayan və müharibədən təzə çıxmış dövlət kimi Azərbaycanın yeni savaş nəyinə gərəkdirəcəyi? Məntiqanı. Kapitulyant ölkə haqqındadırsa, eyni əminliyi söyləmək mümkünsüzdür. Bir səbəbi yuxarıda dedim. Ermənistan konstitusiyasında Azərbaycan və Türkiyəyə qarşı əsasız ərazi iddialarının varlığı. İkincisi isə dünənədək qonşusunun 20% ərazisini işğal altında saxlayan ölkə məhz Ermənistan olub. 4 illik sülh müqaviləsindən israrla yayılan ölkə də niyə yəni rəstdə məlumdur. Azərbaycan SSR dağılandan heç vaq Ermənistan ərazisinə girməyib, belə fikri yoxdur. Ora tarixi Türk torpağı olsa da, çünki Bakı beynəxaqq səviyyədə tanınmış sərhədlərə sayğılıdır. Sadalanan faqlar kifayətdir ki, söhbətdən yayılan cığal tərəfin kim olduğuna şübhə aradan qalsın. 44 günün müharibə bitər bitməz Azərbaycanın 5 məlum baza prinsip əsasında İrvana göndərdiyi sülh təklifi də öz yerində qalıb. Ölkə barışıq naminə ayrı nə eləməldi ki? Vəziyyət isə get-getə tündləşir. Ərpaşinyan sülh sənədi imzalamayacaqsa Ermənistanı kimin rəhbərlik eləməsinin Azərbaycandan ötürü artıq anlamı qalmayacaq. Məğlub tərəf üçün özünün bütün acı nəticələri ilə birgə Təbiq ki, Qərb Ermənlilərdən daimi istifadə edir və indi də Cənubi Qafqazla bağlı ssenarilərində Ermənistanı əlverişsiz mexanizm qismində yer ayırır. Ermənistanın baş naziri Paşinyan bunu bilir və anlayır. Sadəcə, 2-ci Qarabağ müharibəsində tam kapitulyasiyə uğramış İrvan sülh danışıqlarındakı mövqelərini möhkəmlətmək üçün bütün vasitələri ələ atır. Həmçinin ordusunu sürətlə silahlandırmaq vasitəsi ilə proseslərə müəyyən təsir imkanlarına yiyələnməyə çalışır. Daha konkret olsaq, Paşinyan başizə məqsədə rəsmi Bakıda Sidolsa narazılıq və təlaş yarada biləcəy hərbi potensiala yiyələnlənərək sülh sazişinin imzalanmasına yönəlmiş danışıqlarda yerini möhkəmlətməkdir. Fransanın və ümumiyyətlə Qərbinin yardımları ilə Ermənistan ordusunun qalıqlarının sürətlə silahlandırıla biləcəyi, bunun da sonradan Azərbaycanə gərəkli təsir effekti yaradacağı ilə bağlı absurd fikri Paşinyanın şuuruna kim təlqin eləyib hələ də bilinmir. Sözdə həqiqət budur ki, Ermənistanın silahlı qüvvələrinin normal ordu vəziyyətinə çatdırılması və bu invalla Cənubi Qafqazdakı mövcud hərbi balansı dəyişdirmək üçün illavana minimum 10 il gərəkdi. Bu hadisələrin Ermənlilər üçün ən münasib və rahat inşa variantıdır. Ermənistanın atal dəstəklədiyini bəyan edən və xarici siyasətində erməni vektoruna əlahi ilə yer ayırdığını fasiləsiz vurğulayan Fransa ilə yanaşı Birləşmiş Ştatlar və Brüsseldə paşınyana verdikləri vədlərin tam ərsəriyətinin irreal olduğunun fərqindədirlər. Onların məqsədi Qərbin vədlərindən cuşa gələrək az qala ekstaz vəziyyətinə düşərək xəyallara qapılan Ermənistan rəhbərliyini Avantürist addımlara, düşünülməmiş qərarlara vadar etməkdir. Beləliklə, İnlı Amerika, Fransa və Avropa İttifaqı vasitəsilə Ermənistan vasitəsilə Cənubi Qafqazdakı proseslərin məzarasını dəyişməyə, gərginliyi artırmağa və strateji mənafelərini təmin etməyə hazırlaşırlar. Təbii ki, Ermənistanın maraqlarını dövlət mənafeini vətəndaşlarının gələcəyini düşünmədən hazırlamış ssenarilərdə qonşu ölkənin perspektivləri heç də yaxşı görünmür. Nikol Başinyan cəlb olunduğu məkiller oyunun fəsaddları ilə qarşılaşacaq, amma dəfələrlə dediyimiz kimi onda gec olacak